2022-ci il tədbiri çox vacibdir tədbir hesab edirəm. Çünki ölkədə normal bir demokratik cəmiyyətin qurulması üçün seçki islahatları və demokratik seçkilər birinci şərtdir. Biz öz mübarizəmiz nəticəsində siyasi məhbusların azad olmasına nail ola bilərik. Sərbəst toplaşma azadlığının miqyasının genişlənməsinə nail ola bilərik. Ancaq bütövlükdə ölkədə çox ciddi demokratik islahatların aparılması, Azərbaycanın xilası demokratik seçkilərdən keçir. Ona görə də seçkilər mövzusunun müzakirəsi Azərbaycan cəmiyyəti üçün həddən artıq vacib bir məsələ olmalıdır. Burada haqlı olaraq qeyd olundu ki, Azərbaycan cəmiyyətində seçkilərə maraq azalır, Azərbaycan cəmiyyəti seçkilərə maraq göstərmir. Bu elə hakimiyyətin apardığı siyasətin nəticəsidir. Hakimiyyətin məqsədi ölkədə seçki mühitinin olmaması, vətəndaşların seçkiyə marağının olmamasına yönəlir. Bunun bu səbəbdən ölkədə seçki kampaniyası dövrü 4 aydan 2 aya endirildi. Təbliğat kampaniyası dövrü 2 aydan 21 günə endirildi. İndi prezident seçkilərinin müddəti 5 ildən 7 ilə qaldırılır. Yəni, bütün bunlar göstərir ki, Azərbaycan hakimiyyəti ölkədə seçki mühitinin olmamasına çalışır, Azərbaycan cəmiyyətinin seçkilərə inanmamasına, seçkilər nəticəsində hər hansı bir dəyişikliklərin olacağına ümidini itirməsinə çalışır. Biz müxalifət olaraq, Azərbaycanın gələcəyini düşünən cümhuriyyətçi qüvvələr olaraq bunun əksinə çalışmalıyıq və məhz bu konsepsiyanı əsas götürən Müsavat Partiyası hələ yaz aylarında seçki mövzusuna diqqəti çəkməyə cəhd göstərdi. Biz seçki islahatları ilə bağlı prioritet təkliflərimizi irəli sürdük. Siyasi təşkilatlara, ictimai təşkilatlara, ayrı-ayrı iddiaçı qurumlara təklif etdik ki, bu məsələləri birlikdə müzakirə edək və bizim bu məsələlərlə bağlı hər hansı bir iddiamız yoxdur. Yəni, bir müəlliflik iddiamız yoxdur, bunların heç bir əhəmiyyəti yoxdur. Burada hər hansı bir təşəbbüs yarışı olmamalıdır. Hesab edirəm ki, burada hər hansı bir təşəbbüs yarışına girişməyimiz əslində cəmiyyətin maraqlarına ziddir. Əksinə, seçkilərə maraqlı olan cümhuriyyətçi qüvvələr seçki islahatları mövzusunda vahid mövqeyi ortaya qoymağa cəhd göstərməlidir. Bunun üçün bütün ilkin şərtlər var. Biz hətta bizim həmin sənədimizi ortaya qoymadan belə tamamilə ağ bir vərəq üzərində yenidən təkliflər irəli sürüb seçki islahatlarının prioritet məsələləri ilə bağlı əməkdaşlıq edə və birgə fəaliyyətə başlaya bilərik. Biz bunu bir 6 ay əvvəl bundan əvvəl də təklif etmişik. Burada hörmətli Mehman Əliyev həbsdə olduğu dövrdə keçirilən Müdafiə Komitəsinin toplantısında da bütün əsas siyasi qüvvələrin iştirak etməsini nəzərə alaraq mən bu təklifi burada yenidən irəli sürdüm. Ancaq təəssüf ki, bu iki ay müddətində də hər hansı bir bu məsələlər də alaqalı irəliləşdirilər baş vermədi. Yəni, burada maraqlı təkliflər səslənir və mən əminəm ki, sonra da səslənəcək. Biz seçki islahatları ilə əlaqədar siyasi qüvvələrin fəaliyyətinin koordinasiyasına nail olmalıyıq. Eyni zamanda biz Azərbaycan cəmiyyətinin diqqətinin seçkilərə yönəlməsinə və cəmiyyətdə seçkilərə marağının artmasına çalışmalıyıq bu istiqamətdə adımlar atmalıyıq. Azərbaycan hakimiyyəti bütövlükdə ölkədə demokratik institutları tamamilə məhv edib sıradan çıxartmaq xətti götürür. Biz dəfələrlə demişik ki, Azərbaycanda ədalət mühakiməsi sistemi yoxdur. Ancaq bu sistemdə müəyyən müdafiə ünsürləri mövcud idi. Orada deməli nümayəndəliklər iştirak edirdi, məhkəmə proseslərində, mülki işlərdə nümayəndələrin iştirak hüququ var idi ki, onlar tam şəkildə hakimiyyətin nəzarəti altında deyildi. Müəyyən müstəqil vəkillər var ki, ən azı siyasi proseslərdə öz sözlərini deməyə və sosial şəbəkə üzərindən, internet üzərindən bu məsələləri cəmiyyətə çatdırmağa nail olurdular. İndi nümayəndəlik institutu ləğv edilir. Az çox müstəqil olan vəkillər, vəkillər kollegiyasından çıxarılır. Yəni, Azərbaycan hakimiyyəti
məhkəməni nəzarət altında saxladığı kimi, ittiham orqanlarını, prokurorluğu tam nəzarət altında saxladığı kimi, indi çəkişmənin üçüncü tərəfi olan müdafiə sistemini də tam nəzarəti altında götürməyə çalışır. Bütün bunlar Azərbaycan cəmiyyətinin gələcəkdə indikindən daha ağır vəziyyətə düşmək perspektivlərini yaradır. Biz Azərbaycan cəmiyyətinin diqqətini bütün bu məsələlərə cəlb etməliyik. Və vəziyyət ümidsiz deyil. Açığı, vəziyyət nə 2003-cü ildə olduğundan, nə 2008-ci ildə olduğundan, nə 2015-ci ildə olduğundan daha pis deyil. Azərbaycan hakimiyyəti Azərbaycan cəmiyyətində öz dayaqlarını o illərlə müqayisədə qat-qat itirib, müxalifətin resursları əlindən alınsa da, müxalifətin resursları məhdudlaşdırılsa da, Azərbaycan müxalifətinin əslində cəmiyyət arasında olan nüfuzu indi o illərdə olduğundan az deyil. Əksinə, Azərbaycan hakimiyyətinin Azərbaycan cəmiyyətində indi dayaqları yoxdur. Beynəlxalq birlik Azərbaycan hakimiyyətinə, deyək ki, məsələn, 2003-cü ildə, 2008-ci ildə olduğu kimi dəstək vermir və biz Azərbaycan cəmiyyətini bu prinsiplər əsasında və bu tezislər əsasında toparlayıb qəti və həllinici mübarizəyə qaldıra bilərik və heç olmasa buna səy göstərmək. Öz-özlüyündə boykot taktikası siyasi taktikalardan biri kimi qeyd şərtsiz mənfi bir taktika elan oluna bilməz. Bu da siyasi mübarizənin formalarından biridir. Həm seçkilərin boykot edilməsi, hər hansı siyasi proseslərin boykot edilməsi və zaman-zaman Azərbaycan müxalifəti də mübarizənin bu üsulundan istifadə edib. Amma boykot, seçkiləri boykot etmək, seçkilərə iştirak etməkdən daha çətin bir prosesdir. Seçkilərin boykotu dedikdə, bu saxta prosesi hakimiyyətin nəzarəti altında olan seçki komissiyalarının apardığı seçkiləri, bu qeyri-bərabər siyasi rəqabət şəraitini aradan qaldırmaq uğrunda mübarizə aparmaq və buna nail olmaq deməkdir. Ancaq bəzi siyasi təşkilatlar, qurumlar boykot dedikdə özlərini siyasi prosesdən kənarda qoymaqla kifayətlənirlər, yəni saxta prosesi dayandırmaq uğrunda mübarizə aparmırlar. Seçkilərdə iştirak edə-edə cəmiyyəti, insanları, kütlələri siyasi prosesə cəlb etmək, seçkiləri boykot edərək cəmiyyəti siyasi prosesə cəlb etməkdən daha asandır. Ona görə hesab edirəm ki, seçki prosesində iştirak zəruridir. Ən azı indiki şəraitdə seçki islahatlarının aparılması tələbi ilə birgə fəaliyyətdən imtina olunması, ümumiyyətlə, seçki mövzusunun müzakirə olunmasının ziyanlı elan olunması anlaşılmazdır. Biz yaxın tariximizdə bu cür vəziyyətlə üzləşmişik. Xatırlayırsınızsa, sonuncu parlament seçkiləri zamanı seçkilərdə iştirak etdiyimizə görə bizə bir çox qonaqlar ünvanlanmışdır. Biz seçki kampaniyasının verdiyi çox məhdud imkanlardan istifadə edərək Azərbaycanda 50-dən daha çox seçki dairəsində müəyyən seçki mühiti yaratmağa, Azərbaycan cəmiyyətinin diqqətini seçki prosesinə yönətməyə nail olduq. Biz ona nail olduq ki, Azərbaycan hakimiyyəti hətta 4 dəqiqəlik televiziya çıxışlarını ləğv etməyə məcbur olmaqla ölkədə saxta seçkilər keçirdiyini, başqa bir sübutunu ortalığa qoymuş olduq. Azərbaycan hakimiyyəti bizim namizədlərimizə qarşı apardığı total təbliğat, total səhtəkarlıq, imza vərəqələrinin oğurlanması, seçkilərdə iştirak etmək niyyətində olan namizədlərə, onların müdafiəçilərinə qarşı olan təzyiqlərlə seçki səhtəkarlıqlarına yol verdi və Azərbaycan cəmiyyətinin diqqəti, eyni zamanda beynəlxalq ictimaiyyətin diqqəti keçirilən bu saxta prosesə cəlb olundu. Referendum dövründə eyni ittihamlarla üzləşirdik, ancaq Real Təşkilatı, Müsavat Partiyası bu seçkilərdə iştirak etmək barədə və bu referendumda təşviqat qrupu yaratmaq barədə qərar qəbul etdi. G18 təşkilatı bizə bilavasitə dəstək verdi və bizim qrupumuza qoşuldu. Nida təşkilatının üzvləri bu və ya digər şəkildə bu prosesdə iştirak edirdilər. Belə bir fikir vardı ki, Azərbaycan hakimiyyəti müxalifətin təşviqat qrupu ilə referendumda iştirakində maraqlıdır. Ancaq imza toplanması kampaniyası başlayan kimi Real Təşkilatının bir çox üzvləri həbs olundu. Müsavat Partiyasının üzvləri, Müsavat Partiyasının imza toplayan şəxsləri həbs olunmağa başladı. Ancaq biz çətin bir şəraitdə, avqust ayında, çox isti bir havada 41 bindən artıq imza toplayaraq Mərkəzi Seçki Komissiyasına müraciət etdik. Ancaq Azərbaycan hakimiyyəti
qeyd olunan məlumatlarda bəzi yanlışlıqların olması bəhanəsiylə Müsavat Partiyasının yaratdığı təşviqat qrupunu qeydə almadı və referendumu tək başına keçirdi. Halbuki, həmin referendum komissiyasında Müsavat Partiyasından başqa hər hansı bir təşkilat, nə Yeni Azərbaycan Partiyası, nə orada qeydə alınmış başqa təşviqat qrupları imza toplamamışdılar. Yəni, imza toplayan yeganə təşkilat Müsavat Partiyası olmuşdur. Bununla da bir daha Azərbaycan hakimiyyətinin oponentlərin seçkilərdə iştirak etməsində maraqlı olmadığı üzə çıxdı. Uzun illər Azərbaycan parlamentində bir neçə nəfər də olsa müxalifət deputatları olub, ancaq indi bir nəfər də yoxdur. Yəni, hakimiyyət oponentsiz bir mühit yaratmağa çalışır Azərbaycanda. Seçkilərdə oponentsizlik, parlamentdə oponentsizlik, icra hakimiyyətində oponentsizlik, məhkəmədə oponentsizlik, yəni mütləq bir totalitar rejim yaratmaq istiqamətində Azərbaycan hakimiyyəti fəaliyyət göstərir ki, biz buna müqavimət göstərməliyik. Biz Azərbaycan cəmiyyətinin bu məsələlərlə əlaqədar müqavimətinin güclənməsinə çalışmalıyıq və bunun üçün bizim əlimizə seçki kampaniyası məhdud da olsa imkanlar verir, bu imkanlardan istifadə olunmalıdır. Çox sağ olun. Təşəkkür edirəm, Əlif Bey.